Amansızlıqla qətlə yetirilən Elmir Əhmədovanın yoldaşı ilə toy görüntüləri yayılıb, söz gedən görüntülər TikTok'da öz əksini tapıb. Xatırladaq ki, ötən gün Xətai rayonunda 1972-ci il təvəllüdlü Mehman Əhmədoğlu Əhmədovun 1977-ci il təvəllüdlü Pikə Bədəl qızı Əhmədovanın və 2015-ci il təvəllüdlü Məhəmməd Mehmanoğlu Əhmədovun kəsici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Qətli törətməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü Əhməd Mehmanoğlu Əhmədov polis əməkdaşları tərəfindən saxlanılıb.